Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerimiz, bugün olan videomuz Qazi kardeşimize gönderilen pullar hakkında sizlere məlumat vereceğim. Çok sağ olsun, xeyirsever insanlar. Mənim yox, Qazi kardeşimizin səsinə səs verdiler. Qazi kardeşimizin 3 aylık körpəsi azdır. Allah her birinizden razı olsun ki o gül balaya kömeklediniz. Qazilər bizlerden ötəri gelib vətən uğrunda öz şirin canlarından keçib. Bugün de bizim her birimizin borcumuzdur ki onlar için elimizden nəsə gəlirsə eləyək. Deməli, gözəl izləyicilərimiz, bir Allah bəndəsi adının çəkilməyini istəmir, 500 rubl göndərir. Çox sağ ol, Allah minə vəzin versin. Mənim gözəl qardaşım, Elman Toz sakini 1000 rubl göndərib. Çox sağ ol. Natavan anamız, Allah canını sağ eləsin, 1000 rubl göndəribdi. Çox sağ ol. Və Bakıdan Arzuman qardaşımız 20 azeyin göndərib. Çox sağ ol Arzuman qardaş. Allah min əvəzin versin. Və Bakıdan Humay anamızın nəvəsi 3 manat göndərib. Çox sağ ol. Allah min əvəzin versin. Allah o gül balanı saxlasın. Humay anamız hər zaman ehtiyacı olan insanlara yardım edir. Və mənim gözəl qaqam, Allah göndərdiyim pulların sizlərə 1000 əvəzini versin. Milyon əvəzini versin. 1000 rubl göndəribdi. Adının çəkilməyini istəmir. Allah cibinə 1000 bərəkət versin. Və Ramik Bərdəli 3000 rubl göndəribdi. Çox sağ ol Ramik. Allah canını sağ eləsin qardaş. Və mənim gözəl qaqam 3000 rubl pul göndəribdi. 3000 rubl. Adının çəkilməyini istəmir. Mənə dedi ki, inşallah 1000 rubl göndərəcəm. Sonra da 3000 rubl göndərdi. Çox sağ ol. Allah minə vəzini versin. Allah cibinə 1000 bərəkət versin. İndi isə, dəyərli izləyicilərimiz, videomuz davam edir. Həmən bu göndərilən pulları Pərviz qardaşımızın, Elsin qardaşımızın kartlarındadır. Allah hər ikisini canını sağ eləsin. İndi onları atacaqdılar mənim kartıma. Mən də milyon vasitəsilə köçürdəcəm Qazi qardaşımızın kartına. Allah cibinə bərəkət versin pul göndərənlərin. Deməli, dəyərli izləyicilərimiz, Qazi qardaşımıza bugün göndərilən pulu 218 manat. Allah göndərənlərin canını sağ eləsin. Burada yelo bax. Allah kömək olsun göndərən. Kərimova, Kəmalə, Azərbaycan. 215 16 Qurgudan seçim başında verdilerimiz 3. İndi isə dostlar, Qazi qardaşımız oradan pulu çıxardıb. Bax, çekində çıxartır. Sağ ol qaqa. Qazi qardaşımız oradan pulu çıxardıb. Orada da bir çəkiliş edib. Atacaqma inşallah videomuzda paylaşacağız. Allah bu göndərən qardaşlarımızın canını sağ eləsin. Bacılarımızın canını sağ eləsin. Deməli, dəyərli izləyicilərimiz, biz göndərdiyimiz pulla Qazi qardaşımız övladının yeməyini da alıbdır. Qazi qardaşımızın resepi var. Yəni, onun pulunu inşallah sabahlarım mən Qazi qardaşımıza pul göndərəcəm. Mən pulu yola salandan sonra, kartına vurandan sonra, çox sağ olsun mənim xalam nəvəsi Mahir qardaşım, Allah Taala Mahir sağ bir evlat nəsib eləsin. 5000 rubl Mahir qardaşımız vurubdu. Kartımızdadır hal-hazırda, Rus kartımızdadır. 2500 rubl da adının çəkilməyin istəməyən bir Allah bəndəsi vurubdu. Allah hər ikinizin canınızı sağ eləsin. Və buradan xahiş edirəm, gözəl qardaşlarım, Qazi qardaşımız elə indi mənə
zəng elədi ki, Xəqani dayı, göndərdiyim pulla uşağın yeməyini aldım, amma resepinə pulum çatmadı. Dedim, sabahlarım kartımızda pulumuz var, sabah göndərəcəm. Xahiş edirəm, o qazi qardaşımız vətən uğrunda gedib, canından keçib. 3 aylıq körpə balası var. Ona kimin gücünəyə çatırırsa, sabah saat 11-12-yə qədər göndərsin. İnşallah sabahlarımda o pulu biz göndərək qazi qardaşımıza. Allah sizləri qorusun. İndi isə qazi qardaşımızın çəkdiyi videonu izləyin. Salam, bu Xəqani müəllimin verdiyi 218 manata alınan ərzaqlar, uşağın dərmanları, yoldaşımın dərmanları. Çox sağ olun Xəqani müəllim, Allah köməyiniz olsun. Allah sizin ürəyinizi göy versin, çox sağ ol, bizə yardım elədiniz. Allah minə vəzin versin. Çox sağ ol, xalqımız ki bizim yanımızda oldu. Bir gün uşağı yemək aldım, paltar aldım. Bəzi dərmanları vardı, aldım. Allah köməyi olsun, yeməyini alabildim. Çox sağ ol Xəqani müəllim, təşəkkür edirəm sizə. Allah sizin canınızı sağ eləsin, balanızın canını sağ eləsin. Minnətdaram sizə, bir gün mənə dəstək oldunuz.